Texnologiyanın inkişafı fərdlərin bir-biri ilə əlaqə qurması və bilgi əldə etməsini daha yetişkin hala gətirmişdir. Bu mənada sosial media yeni media adlandırılmaqdadır. Ənənəvi media, yəni televiziyalar, radio və qəzetlər bugünkü gündə də təkyönlü əlaqə təmin edir, yəni insanlara sadəcə xəbər çatdırır. Lakin insanların bu xəbərlərə reaksiya və cavab verməsi, həmçinin xəbərin doğru və ya güvənilliyini yoxlaması çətindir. Eyni zamanda bu bilginin manipulyasiya edilməsi və əngəllənməsi hökumətlər üçün daha rahatdır. Yeni mediada, yəni sosial mediada isə insanlar müzakirə edə, araşdıra bilirlər. 18-ci əsrdən media kimi dərgilər, jurnallar, qəzetlər çap edilib yayılmaqdadır. Amma sosial medianın meydana gəlməsi 1970-ci illərdən etibarən müxtəlif formalarda yayılmaqdaydı. Lakin 2004-cü ildə Facebook, 2006-cı ildə isə Twitterin meydana gəlməsi tamam fərqli bir dövrün başlanğıcı oldu. Bu xidmətlər digərlərindən fərqli olaraq insanlar arasında əlaqə qurmağı, təşkilatlanmağı, bilgi və fikirləri paylaşmağı, inanclar və düşüncələr ətrafında qruplaşmağı təmin edən platformalar oldular. Günümüzdə bu saytlar rejim dəyişdirmək, hərəkət başlatmaq üçün istifadə olunan birer organizasiya vasitələri oldular. Və duruma baxıldığında, sosial medianın təmsilçi demokratiyadan iştirakçı demokratiyaya qədər yollar açmağa başladığını görürük. Sosial media inancından, mədəniyyətindən, idarə etmə quruluşundan asılı olmayaraq bir çox ölkələrdə eyni təsirə malik ola bilir. Gramsci qeyd edir ki, media idarə edən sinifin əlində elə bir alətdir ki, idarə olunanlar üzərində təbliğat aparsın. Sosial media isə insanların ədalət, azadlıq, demokratiya tələblərini dilə gətirə biləcək vasitəyə çevrilib. Məsələn, Tunis və Misir başda olmaqla bir sıra ərəb ölkələrində demokratikləşmək üçün edilən etirazlar Twitter və Facebook inqilabı olaraq da adlandırılır. İnternet insanlara bir araya gələ biləcəkləri və tələblərini dilə gətirə biləcəkləri platforma təqdim edir. İnternet dəyişikliklər üçün ilk qığılcımın yandırılmasında çox önəmli rola malikdir. Bu qığılcım meydanlara yayılanda durdurula bilməyəcək hala gəlir. Binali 23 il, Hüsnü Mübarək 30 il hakimiyyətdə qalmasına baxmayaraq, müxalifət onları devirə bilmədi. Amma xalqın bir dəfə təşkilatlanması hakimiyyətin devrilməsinə gətirib çıxara bildi. Dolayısıyla, sosial şəbəkələr və internetdəki təşkilatlanmaların hətta qeyri-demokratik dövlətlər üzərində dönüşdürücü bir təsirə malik olacağını söyləmək mümkündür. Deyilənlərdən o nəticəyə gəlmək olar ki, sosial medianın faydaları təşkilatlanmağı asanlaşdırmaq, gerçəkləri daha rahat öyrənə bilməyi təmin etmək, fikirlərin rahat yayılmasına şərait yaratmaq və daha çox insanın siyasi və sosial hadisələrə təsir göstərə bilməsini təmin etməkdir. Arab Baharı, Wikileaks, Occupy the Wall Street kimi bir-birindən önəmli və dünya siyasət tarixinə damğa vuran hadisələrin ortaya çıxmasında və ortaya atılan iddiaların bütün dünyaya yayılmasında rol oynayan sosial media, siyasi olaraq da artıq bir çox ölkə hakimiyyətlərinin düzgün idarə edilməsini gərəkdirən güc qaynağına çevrilmişdir. VR Social və Hootsuite şirkətlərinin araşdırmalarına görə 2018-ci ildə sosial media istifadəçilərinin sayı 4 milyardı aşmışdır. Bu medianın rolu siyasətçilərin də işinə rahatlıq gətirib. Hər zaman siyasətçilər daha qısa zaman ərzində daha çox insana çata bilmək üçün çabalayıblar. Texnologiya sahəsində yaşanan inkişafa paralel olaraq, artıq sosial şəbəkələri istifadə edən siyasətçilər bu məqsədə çatmaqda ənənəvi media vasitələri ilə əlaqə qurmağa çalışanlara görə daha yaxın görünürlər. Artıq siyasətçilər minlərlə insanla anlıq olaraq istədikləri yerdə və zamanda əlaqəyə keçə bilirlər. Siyasətçilər öz fikir və məqsədlərini kütlələrə rahat çatdıra bilir və qarşılığında nəbz yoxlamağı da bacarırlar. Bu siyasətçilərə daha çox insana çatmaq şansı yaratsa da, həm də özlərinə çəki düzən verməsinə də səbəb olur. Çünki sosial mediada istədikləri kimi yalan danışıb insanları manipulyasiya edə bilmirlər. İlk əvvəl ortaya çıxdığı zamanlarda bir çox insan tərəfindən şeytan aləti adlandırılan və istifadə edilmək istənilməyən televiziyalar günümüzdə necə hər bir evin dəyişməz bir parçası olduysa, bundan bir müddət sonra sosial media aid rabitə vasitələri gündəlik yaşantımızın dəyişməz parçası olacaq. Belə bir ifadə var ki, başda sizə mənasız görünən şeylər baxış bucağınızı dəyişdirdiyiniz zaman sizi həqiqətə aparacaq birer vasitəyə çevriləcəkdir. Ona görə də dövrümüzdə sosial media düzgün istifadə edildikdə həm cəmiyyətləri, həm siyasətçiləri, həm də dövlətləri inkişafa aparacaq bir vasitədir.